Turan İTV kanalına abunə olun və anında hər bir xəbərdən məlumatınız olsun. Gördüyünüz kimi Azərbaycanın böyük şəhəri olan, ikinci böyük şəhəri olan Gəncə şəhəri və Gəncənin dahisi olan Nizami Gəncəvini adını dəyişən şəhərimizin. Çox təəssüf olsun ki, kiçik bir parkı var. Amma parkın içi çox bir bərbat haldadır. Demək olar ki, təmirə çox böyük bir ehtiyacı var. İçəri zibil olan və qarşısında zibil qutları və daima da ora sulu olan bir yer. Sakinlər də bilmirəm, nədənsə susurlar. Hər zamanda həmən çölgələrdə su, gölməçələr su olur. Daxil oldum ki, Nizami Gəncəvinin bu kiçik parkınla tanış olum. Və fəxr edim ki, Nizami Gəncəvinin yurdunda yaşayıram. Fəxr etdim ki, yurdunda yaşayıram. Amma kiçik parkının bu cür, belə, necə deyim, bərbat halda olduğunu görüncə özüm-özümdən utandım. Dahimizə olan hörmətimiz. Dahimizə olan rəğbətimiz məyən budurmu? Gülləri isə quruyur, içi isə zibillidir. Bilmirəm nə vaxt bura sulanır, yəqin ki, yağış yağandan yağana sulanır. Sağındakı, solundakı qonşuların da, yaşayışdakı olanların da inanmıram insafı gələ, bura bir su tökər. Zibili saxlayan bir yerdə məyən bu ağaçlara kimsə su verər. Allah Tala da yağış ona görə yağdırır ki, mənim sizə verdiyim nübarın qədrini bilmirsiniz, mən də sizin qədrinizi bilməyəcəm. Və. Vələrim çox idi, çox söz demək istədim. Amma təəssüf olsun ki, bu zibilxananı görəndə özüm-özümdən də utandım. Tarixi abidələrimizi bu cür qoruyuruqsa, tarixi abidələrimizə bu cür rəğbət bəsləyiriksə, vay bizim gələcəyimizin halına. Sən demə bizim gələcəyimiz yox imiş. Çünki gələcək nəsillərin heç biri maraqlı olmayacaq Nizami Gəncəvi kimdir, nəçidir və onun neçə xəmsəsi var. Bəlkə də indiki gənclərə sual verirsən ki, Nizami Gəncəvinin neçə xəmsəsi var, yəqin ki, bilməzlər. Amma əslində 7 xəmsəsi var. Bəli, var, amma heç kim də bilmir. Desən ki, Nizami Gəncəvi nə vaxt anadan olub, nə vaxt vəfat edib, yenə də onu bilməzlər. 1141-ci ildə Gəncədə anadan olub, 1209-cu ildə isə Gəncədə vəfat edibdir. Bu da bizim dahimizə olan hörmətimiz. Əslində, belə bir insanlara hörmət daim olmalıdır ki, tarixi bir şəxsiyyətlərdir. Və bu tarixi şəxsiyyətlərə olan hörmətsizlik bizim özümüzə edilən hörmətsizlikdir. Tariximizə edilən hörmətsizlikdir. Ulu öndərimiz demişkən, əgər bir insan tarixini bilmirsə, demək o insanın gələcəyi yoxdur. O dövlətin gələcəyi yoxdur və o dövlətin tarixini silmək yer üzündən çox asandı olar. Əgər yer üzündən silmək istəmir isə, tariximizi sevə, tarixlərimizi qoruyaq. Sizin üçün Turan LTV-nin əməkdaşı.